öz özne induksiya elektrik hərəkət qüvvəsi nə olar? Öz özne induksiya elektrik hərəkət qüvvəsi cəryan şiddətinin dəyişmə sürəti ilə düz mütənasibasıdır. Cəryan şiddətinin dəyişmə sürəti 3 dəfə artdığından elektrik hərəkət qüvvəsi də 3 dəfə artar. Doğru cavab olar A variantı. 37-yə baxırıq. Dəyişən cəryanı düzləndirmək üçün hansı cihazdan istifadə olunur? Dəyişən cəryanı düzləndirmək üçün istifadə olan cihaz dioddur. Burada da yarım keçirici diod var. Doğru cavab olur E variantı. 38-ə baxırıq. Eyni kütləli K, L və M cisimləri şəkildə kimi mayil müstəvi üzərində tarazlıqdadır. Buna əsasən T1 böl T2 nisbətini tapın. Deməli, bu da M-dir, bu da M-dir, bu da M-dir. Bu M-i aşağı çəkən qüvvə MJ. Bunu aşağı çəkən qüvvə MJ sinus alfa. Bunu aşağı çəkən qüvvə MJ sinus alfa. T2 ipindəki gərilmə qüvvəsi buradır. T1 ipindəki isə bu nöqtədədir. Sistem tarazlıqdadır, düzdür mü? İndi tarazlıqdadırsa, bax, bunu aşağı çəkən qüvvə MJ-dirsə, bu ipdəki gərilmə qüvvəsi də MJ olar. O zaman eyni ipdə eyni gərilmə olduğundan T2 burada deməli MJ-yə bərabərdir. İndi T2 MJ-dir. Bəs T1 nəyə bərabər olacaq? Bax, indi T1 bu M kütləli cismi də aşağıya doğru çəkir, düzdür mü? T1 M kütləli cismi də aşağıya doğru çəkəndir. Demək ki, indi bax, burada biz T1 üçün şərt yazsaq. Bu L cismini aşağı çəkən qüvvələr nədir? T1 və MJ sinus alfa. Yuxarı çəkən nədir? MJ-dir. Deməli, onun zaman buradan biz, yəni yuxarı çəkən T2 idi də, buradan MJ-dir. Deməli, buradan biz T1 alsaq, nə olur? MJ minus MJ sinus alfanı vermiş olacaq. Düzdür mü? Daha sonra aşağıdakı halı üçün baxsaq, yəni K üçün baxsaq, K-nı aşağı çəkən MJ sinus alfa, yuxarı çəkən T1-dir. Demək ki, T1 burada nəyə bərabərmiş elə? MJ sinus alfaya bərabərmiş. İndi bunların nisbətini götürsək, burada sinus alfa qalacaq. Bu sinus alfanın qalmasını istəmirik. Onun üçün nə edək? Bax, T1 MJ sinus alfa deyil və T1 plus MJ sinus alfa bərabərdir. Burada MJ yazmışam. Bu MJ nə deməkdir? Bu T2 ipində gəlmə qüvvəsidir. Yəni, eli yuxarı çəkən T2-dir. Yəni, bu MJ-nin yerinə mən T2 yaza bilərəm. Demək ki, belə bir ifadə olur. T1 plus MJ sinus alfa bərabərdir T2-dir. Buradan T1-i də MJ sinus alfa aldığımızdan, demək ki, burada mən MJ sinus alfa yazsam ki, MJ sinus alfa üstə gəl, bir dənə də MJ sinus alfa bərabər T2-dir. Demək ki, T2 buradan nə çıxacaq? 2 MJ sinus alfanı vermiş olacaq. İndi bunların nisbətini götürsək, T1 böl T2-dən. T1 sadəcə MJ sinus alfa oldu. T2 isə 2 MJ sinus alfa oldu. O zaman buradan MJ sinus alfalar geçsə, nisbət 1 böl 2-ni vermiş olar. 38 doğru cavab olar. D variantı. 39-a baxırıq. Fotoeffekt hadisəsi zamanı Y enerjili fotonlar çıxışı 3 elektrovolt olan K metalının üzərinə və çıxışı 5 elektrovolt olan L metalının üzərinə göndərilir. K-dan qoparılan elektronların kinetik enerjisi YK, L-dən qoparılan kinetik enerjisi YL-dir. YK 2YL olduğuna görə Y fotonu G neçə elektrovolt? Fotoeffekt üçün Einstein təni Y foton bərabər Y kinetik plus A çıxışdır. Y enerjili foton çıxışı 3 elektrovolt olan K-nın üzərinə göndərilir. Düzdür mü? Birinci bunun üzərinə göndərilir. Demək ki, və bu zaman çıxan elektronların kinetik enerjisi YK olur. Deməli, bu olur YK plus 3. Çıxışı 5 elektrovolt olan L metalın üzərinə göndəriləndə isə kinetik enerji YL olur. Demək ki, Y foton yenə bərabərdir. YL kinetik enerji plus 5 elektrovolt. Məsələdə deyir ki, YK 2YL bərabərdir. O zaman bunları bir-birinə bərabərləşdirə bilər ki, hər ikisi YL. Deməli, bu olur. YK plus 3 bərabər YL plus 5-dir. YK da 2YL olduğundan bunun yerinə 2YL yazıb, üzərinə 3 gələndə YL plus 5 olur. Demək ki, buradan L-dən qopan kinetik enerjini alsaq, 2 elektrovoltu vermiş olur. Aparıb, ikinci ifadədə yerinə yazsam, foton enerjisini taparam. L-in kinetik enerjisi 2 elektrovolt, çıxışı 5 olduğundan demək ki, foton enerjisi 7 elektrovolt imiş. Doğru cavab olur
B variantı. 40 nömrəli suala baxırıq. Başlanğıc sürəti 12 metr böl saniye olan cismin təcrübə zamandan hansı qrafı verilir? Buna əsasən cismin 6-cı saniyədəki sürətinin neçə metr böl saniye olduğunu tapın. Deməli, baxın, bizə təcrübə zaman qrafiki verilir. Təcrübə zaman qrafikində figurun sahəsi bizə nəyi verir? Sürət dəyişməz. Mən o zaman buradan delta V-ni taparam. Bax, yuxarıdakı figurun sahəsi S1. Nə olur? Trapesiyanın sahəsi. 2 plus 4 bölü 2 vur 6. Nə olacaq bu? 18. Düzdür mü? Aşağıdakı figurun sahəsi nəyidir? Mənfi 2 vur 2 bölü 2. Bura 2-dir də. Bu da eləyir mənfi 2. Deməli, sürət dəyişməz. 18 plus mənfi 2-dən eləyir 16. Delta V də V minus V 0 deyil. Deməli, 16 bərabərdir. V çıxılsın 12-dir. V o zaman buradan 28 metr böl saniyəni vermiş olur. Cavab olur D variantı.